Hem de girdiğiniz en sade büyüdü cihazdır. Adı lupadır. Lupanın desteği, elmi tuttuğum yer, çerçevesi, çerçevenin içerisinde de büyüdü şişesi olur. Lupa bakılan eşyaları 2-25 defa arası büyüdür. Bu ise ışık mikroskopudur. Bu 3600 defa büyüde bilir. Gəlin indi mikroskopun hissələriyle tanış olaq. Gözümüzü yaxınlaşdırıb baxdığımız hissə okulyar adlanır. Okulus göz deməkdir. Göz deməkdir. Bu hissə isə baxış borusudur, yəni tubusdur. Tubusun aşağı hissəsində obyektiv yerləşir. Mikroskopun böyütmə dərəcəsini tapmaq üçün okulyardakı rəqəmi obyektivdəki rəqəmə vurmaq lazımdır. Məsələn, okulyarın üzərində görürük 10. Bunun üzərində isə 20 görürük. Deməli, onu 20-yə vururuq. Və mikroskopun böyütmə dərəcəsini müəyyən edirik. Deməli, bu mikroskopun böyütmə dərəcəsi 200-dür. Bu hissə isə mikroskopun əşya kürsüsüdür. Baxacağımız preparatı həmin hissəyə qoyuruq. Preparatı isə şüşələrin arasında hazırlar. Aşağıda isə cüzgünü görürük. Cüzgü işığı dəliyə yönəltmək üçündür. Bu isə mikroskopun gövdəsidir, yəni ştativdir. Ştativ vintlər vasitəsilə tubusu özünə bağlayıb. Vintlər vasitəsilə tubusu aşağı-yuxarı hərəkət etdirmək mümkündür. Mikroskopda bir şeyə baxmaq üçün mikroskopun arxa hissəsində dayanmaq lazımdır. Gözümüzü okulyara yaxınlaşdırıb və baxacağımız əşyaya vintlər vasitəsilə tubusu yaxınlaşdırırıq. Tam görüntü alana qədər davam edirik.